Qarabağ sakinlərinin problemsiz yaşaması üçün bir-birinin ardınca böyük işlər görülür. Yeni iş yerləri açılır, özünə məşğulluq proqramları təşkil edilir. Gələcəkdə daha bir neçə vacib layihənin də icrasına başlanılacaq. Bu barədə Prezidentin xüsusi nümayəndəsi həmçinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşı məlumat verib. Hazırda Zəngilanın Ağalı, Tərtərin Talış kəndinə, həmçinin Laçın və Füzuli rayonlarında yaşayan sakinlərin məşğulluğunun artırılması istiqamətindəki işlər davam etdirilir. Artıq bir müddətdir özünü məşğulluq proqramlarına və yeni peşə hazırlığı kurslarına onlarla insan cəlb edilib. Paralel olaraq müxtəlif təkliflər də nəzərdən keçirilir. İşğaldan azalmış ərazilərdə 3000 nəfərdən çox, 800-dən çox ailə artıq məskunlaşmışdır və onların davamlı və dayanıqlı məşğulluğu ən vacib məsələlərdən biridir. Məqsədimiz odur ki, bu istiqamətdə müxtəlif dövlət qurumlarının fəaliyyətlərinin daha səmərəli şəkildə əlaqələndirilməsi və məsələlərin daha sistemli şəkildə həll olunmasını təmin etməkdir. Gələcək layihələrdə Qarabağ sakinlərinin məşğulluğunu artırmaqla yanaşı, onların bilik və bacarıqları da inkişaf etdiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq ərazilərə işə götürənlərin cəlb olunması, vakansaların müəyyən olunması, ərazilərdə keçmiş məcburi köçkünlərimizin aktiv məşğulluq tədbirləri kimi özünə məşğulluq proqramına cəlb olunması, digər bir vacib məsələ kimi mən qeyd edeyim ki, ərazilərə köçən keçmiş məcburi köçkünlərimizin bilik və bacarıqlarının artırılması, kompetensiyaların artırılması da qarşımızda duran əsas vəzifələrdən biridir. Sadalanan yeniliklərdən gələcəkdə işğaldan azad olunan bütün şəhər və rayonlarda yaşayacaq sakinlər də yararlanacaq. Habil Hasanoğlu, Ziya İsmailov, Gündüz Vaqifoğlu, ARB xəbər.